Bakının Nəsimi rayonunda yol hərəkəti qaydalarını pozan sürücülərə qarşı reyd keçirilib. Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları reyd zamanı 20-dən çox belə sürücü aşkarlayıb. Cavadxan küçəsində keçirilən reyd zamanı avtomobildə konstruktiv dəyişiklik edən, avtoxuliqanlıq edərək nəqliyyat vasitəsini idarə edən, sürücülük vəsiqəsi olmadan avtomobil idarə edən sürücülər saxlanılaraq müvafiq qaydada cərimələniblər. Reyd zamanı daha çox Niva markalı nəqliyyat vasitələrində konstruktiv dəyişiklik edildiyini məlum olub. Nəsimi rayon Dövlət Yol Polisi Şöbəsinin baş inspektoru Nicat Hadiyev bildirib ki, gün ərzində davam etdirilən reyd zamanı 18 nəqliyyat vasitəsi müvafiq qaydada saxlanılaraq cərimə meydançasına aparılıb. Nəsimi rayon polis dairəsinin inzibatı ərazisində keçirilən tədbir zamanı ondan çox sürücü saxlanılıb tərəfimizdən. Barələrində inzibatı protokol tərtib olunaraq nəqliyyat vasitələri mühafizə olunan duracağa yerləşdirilmişdir. Bu cür tədbirlər tərəfimizdən mütəmadə olaraq davam etdiriləcək. Əsas konstruksiya dəyişiklikləri, ondan əlavə sürücülər tərəfimizdən sürücülü vəsiqəsiz nəqliyyat vasitəsini idarə edərək tərəfimizdən aşkarlanmışdır. Bir nəqliyyat vasitəsinin sürücüsü tabesliyi göstərdi və nəqliyyat vasitəsini idarə edərək hərəkətini davam etdirdi. Barəsində raport yazılaraq axtarış şöbəsinə təhvil veriləcək. Bu cür tədbirlər mütəmadi olaraq davam etdiriləcək. Kamil Əmirli, Elşad Mətləboğlu, Baku TV.